Azərbaycan Prezidenti yanında Əf Məsələləri Komissiyasının növbəti iclası keçirilib. Komissiya tam tərkibdə olub. Bundan əlavə iclasda Baş Prokuror, Ali Məhkəmənin sədri və Ombudsman da iştirak edib. Komissiyanın işi bu dəfə də çox məhsuldar keçdi. 100-dən artıq müraciətə baxıldı. Bu müraciətlər əsasən əcnəbilər və hərbi qulluqçuların müraciətləri idi. Hər bir müraciət ətrafında xeyli müzakirələr olurdu, fikir mübadiləsi aparılırdı. İndi Əf Komissiyanın iclasında əvvəllər yalnız Ali Məhkəmənin və Baş Prokurorluğun konkret məhkumlarla bağlı rəyi olurdusa, indi artıq Prezident Administrasiyasının şöbələrinin digər hüquq mühafizə orqanlarının rəyi də bildirilir. Bu baxımdan hər bir müraciət ətraflı yanaşmaq, eyni zamanda komissiyanın hər bir üzvünün fikrini öyrənmək baxımından münbit bir şərait yaranıbdır. Və bu müzakirələr əsnasında da ortaya çıxan müəyyən mövzu ilə bağlı fikir mübadilələri də aparıldı. Elə bilirəm ki, komissiya bu templə işləsə, komissiya üzvlərində də belə bir rəy var ki, Novruz bayramına qədər bütün hazır müraciətlərə baxılması mümkün olacaq və cənab prezidentə bu sənədlər təqdim ediləcək. Rəşad Məcidin sözlərinə görə iclasda təxminən 4 saata yaxın müzakirələr aparılıb.